Milli Hidrometeorologiya Xidməti iyunun 12-sinə gözlənilən hava proqnozunu açıqlayıb. Açıqlamada deyilir: sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişən buludlu olacağı, arabir tutulacağı, gecə və səhər bəzi yerlərdə şimşək çağacağı, yağış yağacağı bildirilir. Şimal-qərb küləyi əsəcək. Temperatur gecə 20-24, gündüz 28-32 dərəcə isti, atmosfer təzyiqi 758 mm civəstunu, nisbi rütubət isə 45-50% təşkil edəcək. Naxçıvanda da gecə və səhər bəzi yerlərdə arabir yağıntı ehtimalı var. Havanın temperaturu 21-24 dərəcə isti olacaq. Azərbaycanın bəzi dağ ətəyi və dağlıq rayonlarında leysan xarakterli intensiv yağış yağacağı, dolu düşəcəyi bildirilir. Gecə və səhər arabir duman olacaq. Dağlıq və dağ ətəyi rayonlarda qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 29-34 dərəcə isti, atmosfer təzyiqi 751 mm civəstunu təşkil edəcək. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.